Rusiya sülh məramlıları Qarabağda atəşkəsin pozulması və Rusiya hərbiçilərinə qarşı hər hansı bir təxribat halını qeydə almayıblar. TASS xəbər verir ki, bunu jurnalistlərə açıqlamasında bölgədəki sülh məramlı kontingenti nümayəndəsi polkovnik Dmitri Peripelkin bildirib. O qeyd edib ki, Rusiyalı mina axtaran və mühəndis qrupları tərəfindən ərazinin minalardan təmizlənməsi işi davam etdirilir. Bugünə dək 1844 bina, 657 kilometr yol, 2121 hektar ərazi yoxlanılıb. 25613 partlayıcı maddə aşkar edilərə məhv olunub deyə polkovnik əlavə edib. 28 May Respublika Günü münasibətilə Şuşa şəhərində Azərbaycan ordusunun hərbi qulluqçularının iştirakı ilə təntənəli tədbir keçirilib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Ümumi lider Heydər Əliyevin 1-ci Qarabağ və Vətən müharibəsində şəhid olanların əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib, Azərbaycan Respublikasının dövlət himni ifa olunub. Mərasim şəxsi heyətin şəhərdə təntənəli keçirdiyi də başa çatıb. Azərbaycanın Təhsil Nazirliyində Türkiyənin Milli Təhsil Naziri Ziya Selçukun rəhbərliyi etdiyi nümayəndə heyəti ilə geniş tərkibdə görüş keçirilib. Yeni Avaz.com xəbər verir ki, bu barədə Azərbaycanın Təhsil Naziri Emin Əmrullayev Twitter səhifəsində yazıb. Görüşdə iki qardaş ölkə arasında təhsil sahəsində, o cümlədən peşə təhsil sahəsində əməkdaşlıq istiqamətləri və gələcək perspektivlər müzakirə edildi, nazir qeyd edib. Türkiyə Respublikasının Milli Təhsil Naziri Ziya Selçukun rəhbərliyi etdiyi nümayəndə heyəti Quba rayonu İqrik kəndində yerləşən naməlum iki türk şəhidinin məzarını və Azərbaycan-Türkiyə qardaşlıq parkını ziyarət edib. O, xazı məlumatına görə bu barədə Türkiyənin Bakıdakı səfirliyi öz Twitter hesabında paylaşım edib. Xatırladaq ki, Azərbaycanın Təhsil Naziri Emin Əmrullayev Türkiyə Respublikasının Milli Təhsil Naziri Ziya Selçukun rəhbərliyi etdiyi nümayəndə heyəti ilə birlikdə Qubaya səfər edib. Ermənistanın 3-cü prezidenti Serj Sarkisyan Ermənistanda siyasi vəziyyətin hər gün ağırlaşdığı və daxili qüvvələr arasındakı güc mübarizəsinin hər həftə yeni bir səviyyəyə çatdığı vəziyyətdə boş dayanmamağa qərar verib. Özünə daha çox diqqət cəlb etmək və Respublikanın təcrübəsiz rəhbərliyinə bir daha badalaq gəlmək məqsədi ilə xalqda olmayan vətənpərvərlik hisslərini oyatmaq üçün müraciət edib. Sarkisyan müraciətində qondarma erməni qəhrəmanlarının adlarını sadalayıb, yöndəmsizcə bugünkü xaosla qondarma böyük Ermənistan arasında müqayisə aparıb. Xüsusi diqqət çəkən məqam budur ki, eks-prezident öz kumiri, faşist və alçaq Qaragin Enjilini xüsusi qeyd edib. Mətni hazırlayan Sarkisyan epitetlərdə heç bir xəsislik etməyib və həvəslə erməni xəyanətkarlığının əsl üzü Enjilidən sitat gətirib. Zabitlər təslim olacaqlar, qoyun getsinlər. Mən də ölümə gedirəm. Hələ özünü ölü hesab etməyənlər mənim dalımca gəlsin deyə Ermənistan Respublikasının 3-cü prezidenti faşistin nitqini təkrarlayıb. Xatırladaq ki, məhz Sarkisyan Ermənistanda faşistin qızğın təbliğatçısına çevrilib və prezidentlik müddətinin bir hissəsini onun tərifinə həsr edib. Ölkələr arasındakı sərhəd xətti demarkasiya edildikdən sonra tanınır, bu da Ermənistanla Azərbaycan arasında yata keçirilməyib. Ermənistan mətbuatı yazır ki, bunu Ermənistanın keçmiş prezidenti Robert Koçaryan bildirib. Bu sərhəd xəttinin bir çox yerlərdə dəqiqləşdirilməsinə ehtiyac var. Bu uzun və olduqca problemli prosesdir. Hər metr torpaq üçün danışıqlar aparlar. Əsasən sərhədin bir hissəsi çox tez demarkasiya edilir. Lakin ətrafında uzun danışıqların aparıldığı mübahisəli ərazilər də olur deyə Koçaryan qeyd edib. O həmçinin əlavə edib ki, Ermənistan indi zəifləmiş vəziyyətdədir. Ermənistan tərəfi son günlərdə sərhəddə təxribatlar törədərək Azərbaycanı güya təcavüzkar tərəf vəziyyətinə gətirmək istəyir. Publika nöqtəsi xəbər verir ki, bunu Milli Azad açıqlamasında ehtiyatlı olan Türkiyəli general-mayor Özgür Tör deyib. General bildirib ki, Ermənistan almalıdır ki, təxribatları onlara baha başa gələ bilər. Dünən Ermənistan-Azərbaycan dövlət sərhəddində Kəlbəcər rayonu yuxarı ayrım yaşayış məntəqəsi istiqamətində ərazimizə keçməyə cəhd göstərən 6 erməni diversantının yaxalanması, ondan öncə isə xeyli sayıda erməni hərbiçisinin 3-4 Azərbaycan əskərinə hücumları rəsmi Bakını özündən çıxarmaq üçün qurulmuş plandır. Çalışırlar ki, Azərbaycan daha sərt addımlar atsın. Onlar da Azərbaycan bizə təcavüz edir abuhavasını yaratmaq niyyətindədirlər. Hazırda əsas məsələ bütün bunları xarici mediaya çox yaxşı şəkildə çatdırılması lazımdır. Sanki Kəlbəcər mövzusunda şey göstərərlərsə, prosesi xeyirlərinə dəyişə biləcəkləri düşüncəsindədirlər. Bu da təbii ki, çox yanlışdır. Hadisələr belə davam edəcəyi təqdirdə qarşı tərəfin nə ilə qarşılaşacağını, nəticələrin onlar üçün çox pis olacağını da indidən başa düşmələri yaxşı olardı. İstanbulun Bələdiyyə sədri Əkrəm İmamoğlu haqqında yeni məhkəmə iddiası qaldırılıb. Yeniyavaz.com xəbər verir ki, bu barədə sözcü məlumat yayıb. Bildirilib ki, İmamoğluna qarşı Ali Seçki heyətinə təhqir edici sözlər işlətdiyi iddiası ilə cinayət işi qaldırılıb. Tələbə əsasən Əkrəm İmamoğlunun 4 il 1 aya qədər həbsi istənir.
Rusya Prezidenti Vladimir Putin Bəşər Əsədi Suriya Prezidenti seçilməsi münasibətilə təbrik edib. Yeniyavaz.com xəbər verir ki, bu barədə Kremlin mətbuat xidməti tərəfindən məlumat yayılıb. Təbrik teleqramında Rusiyanın Əsədi dəstəkləməyə davam edəcəyi vurğulanıb. Səsvermənin nəticələri Suriyadakı vəziyyəti ən qısa müddətdə sabitləşdirmək və dövlət qurumlarını gücləndirmək üçün vacib idi. Terrorizm və ekstremizm qüvvələrinə qarşı mübarizədə, həmçinin ölkədə münaqişədən sonraki yenidən qurma prosesinin irəliləməsində hərtərəfli dəstək verməyə davam edəcəyik. Xatırladaq ki, Bəşər Əsədin Suriyada 95% səs toplayaraq prezident seçildiyi açıqlanıb.